İlkin olarak bilmək istəyərdik, dünən Mərkəzi Bankın online formatda keçirilən mətbuat konferansında aparılan müzakirələr, verilən qərarlar yaxın və orta dövr üzrə şərh eləsək, sizcə Mərkəzi Bankı bundan sonraki strategiyasında hansı dəyişikliklər ola bilər? Mən düşünürəm ki, bu il Mərkəzi Bankın pul siyasətində elə bir də ciddi dəyişikliklər olmayacaq. Milli valyutanın məzənnəsində dəyişiklik olmayacaq, yəni böyük ehtimalla 99% belə deyək ki, dollara məzənnəsi elə 1,7 qalacaq. İnflasiya artım olacaq əlbəttə ki və burada da həmişəki kimi də Mərkəzi Bankın göstəriciləri ilə ekspertlərin və beynəlxalq qurumların göstəriciləri arasında əlbəttə ki fərq olacaq. Mərkəzi Bank bir qədər az göstərəcək, digərləri deyəcək ki, daha çoxdur. Mərkəzi Bankın uçot dərəcəsinə gəldikdə isə əslində gözlənilən idi ki, Mərkəzi Banka təyin olunmuş yeni sədrin ilk qərarında elə bir dəyişiklik olmayacaq. Amma il ərzində gözlənti var ki, uçot dərəcəsi bir qədər də artacaq. Çünki inflyasiya ilə mübarizənin əsas alətlərindən biri iqtisadi nəzəriyyəyə görə məhz uçot dərəcəsidir. Amma eyni zamanda biz onu da bilirik ki, Azərbaycanda uçot dərəcəsinin inkişaf etmiş bank sistemlərində və iqtisadiyyatlardakı kimi elə də ciddi əhəmiyyəti yoxdur. Çünki bizdə Mərkəzi Bank bütün banklara uçot dərəcəsi ilə və bank olmayan kredit təşkilatlarına da kredit vermir onsuz da və buna görə də uçot dərəcəsi daha çox formal bir şeydir. Və gözləntimiz var və ümidlərimiz var ki, Mərkəzi Bankın yeni rəhbərliyi uçot dərəcəsini məhz aktiv alətə çevirəcək, yəni bütün banklara və bank olmayan kredit təşkilatlarına bərabər şəkildə kreditlər versə, bu uçot dərəcəsini əlbəttə ki, daha təsirli alətinə çevirə bilər və faiz dərəcələrinin enməsinə xidmət edə bilər.